Əziz tamaşaçılar, indi sizə iki gənc balamızı təqdim eləyəcəm. Və elə burada təsadüfən öyrəndik ki, bu iki gənc balamızın ikisinin də bugün ad günüdür və təsadüfən də bu ad günləri bizim verilişindən üst-üstə düşür. Mən hər ikisini təbrik edirəm, hər ikisinə bu həyat yollarında uğurlar arzulayıram. Deyirəm, həyatın varlığın sən duya-duya, bir payız səhəri gəldin dünyaya, görənlər bənzətdi ulduzaya, yanında yalandı gül çiçək sənin, xəbərim, ad günün mübarək sənin. Buyurun, meydan sizindir. Sen qalbində